uşaq anadan olanda, yəni kanaldan geçəndə bunun canına təzi gəlir. Bəli. Və bunun canına təzi olanda səbəb olur ki, o qan hücrələri onlar əzilsin. Əzilsin. Və sonra da özün sarılıq şəklində göstərir. Bəli. Yəni ümumiyyətlə sarılığın nədəni budur. Budur. Və çünki bu arada böyrələrdə və qaraciyərdə hala çoxlu kamil şəkildə bura mükəmməlləşməyiblər. Ona görə görürsü bu sarılığı uşaq ta canından çıxardınca bir zaman aparır. Bəli. Amma süt verməyək, su verək, bunlar olmasın. Sadə uşağa, yəni körpüyə 6 ay qədər su da verməməli yox. Bəli. Sadəcə ananın ana sütü tüm ehtiyaclarını qoruyacaqdır. Bəli. Yəni su verməyək, ya sütü kəsməyək, bu türlü işləri görməyək. Kərə verilir bəzən uşaqlara, bəli. Qəndaq verilir bəzən uşaqlara. Və bunlar çoxlu zərərdir. Baxın bura, uşağın mədəsi 25 sisiyə qədər yeri var. Yeri vardır. Bəli. Bunun hücrələri bir dünya bunların ehtiyacı vardır. Doğrudur. Su ilə şəkərdə nə var ki, bu hücrələrin ehtiyacını qorusun? Doğrudur. Uşağın qarnını doydururlar bundan, uşağın hücrələri ac qalır. Və bu məsələ çoxlu səbəbi uşaq, yəni bir süt uşaq 6 ayın içində çəkisi 2 qat olur. Hücrələr hızlı şəkildə çoxalırlar. Və bu hücrələr vitamin istəyir, mədəni tuz istəyir, protein istəyir. Doğrudur. Və bunların heç biri suda, şəkərdə yoxdur. Bəli. Və bunu mütləq verməsin. Uşağın qanın, yəni şəkərlə qarnını doydururlar. Bir də damaq dadını şirinə dəyişir, bəli. Yəni sadəcə süt, ana sütü. Ana sütü. Digər bir şey yox. Bəzi şərait var ki, uşağın bəzi ananın sütünə allergiyası vardır. Ananın sütü bəzi dərəcələrə görə çox dəyərli. Ya bəzi dərmanlar alır ana ki, o sütün içinə gedib və uşağına verən. O şəraitdə quru süt, bəzi quru sütlər ona inanır. Amma əgər ananın sütü varsa, uşağı bu sütü içirsə, bir böyük zülmüdür ki, ana bu sütü verməsin. Və onu ayrı sütlərdə bəslənsin. Pəs bunu ana sütü 6 ayın içində tüm uşağın tüm ehtiyaclarını aradan qaldıracaq. Amma bu arada ləbən maddələrdən söz keçdi. Ana süt verir. Bədənindən süt ifraz olur. Doğrudur. Və bunun çoxlu içindəki içərikləri digər sütlərdə deməli, yəni oxşarlığı vardır. Bəli. Ona görə ana özü gündə 750 ml qədər süt içməlidir. Süt içməlidir. Yəni 3 deməli su istəkanı boyda su içməlidir. Süt içməlidir. Ya yoğurt o miqdarda yoğurt. Ya bəli, o miqdarda qatıq. Və əgər peyndirə siz buyurmuşdunuz ki, proteinlə biz qurutuyuruq. Ya bir divan süt yerinə 5 qaşıq qurut. Qurut. Onu ya ayran. Bir divan süt yerinə 2 divan ayran. Amma bunu qeyd etməliyəm ki, bu sütü mütləq ana içməlidir. Əgər içməsə həm sütü azalar, həm də ki, sümükləri bıçalar. Sümükləri əriyər. Və bu çoxlu önəmli bir məsələdir. Doğru. Gördük ki, sütün tütdəki olan qıda maddələri çoxlu dəyişilmir. Bəl. Amma ananın depoları ana. Boşalır. Bəl. Ana əgər istərsə, deposu boşalmasın. İndi görürük analar, yəni bir yarım saat ya bir altı ay süt veriblər, tüm oynaqları sancıya düşüb. Ya dişləri. Dişləri, saçları dökülür. Və bunlar göstərir ki, depolar boşalır. Bəli. Depoları doldurmalıdırlar. Və bu arada önəmli olan meyvələr, tərəvəzlər, tazə şəkildə və sütün özü bunları çox analar işlətməlidirlər ki, bu məsələ olmasın. Amma dərmanlar da dəmir dərmanın mütləq süt əmər, yəni süt əmizdirən zamanlarda da bunları yəni o hamiləlik dövründən davam etdirsinlər. Davam etdirsinlər və mütləq alsınlar. Fruk turşusu da çoxlu önəmlidir. Çox fruk turşusu səbəb olur ki, o hücrələrin çoxalması hızlansın. Bu arada ana qansızlanmasın, uşaq qansızlanmasın və bunu mütləq bunu da davam etməlidirlər. Amma digər maddələr bu arada var ki, bəzən uşağa allergiya verə bilir. Ananın çox çay içməsi, bəli. Qahvə içməsi
Ya çoxlu biz yarıq istilik maddələr, məsələn şirniyat yeyirlər ya istilik maddələr. Bunlar uşağa biraz deməli narahat eləyə bilər. Bəli. Uşağa əgər qarnı sancı isə uşağa deməli bir şey dadıldırmasınlar. Bəli. Ana özü onları yəni qarnı sancısını azaldan məsələn nənə. Bəli. Özü içsə uşağa da əsər qoyur. Ya da deməli bir raziyana adında bir bəli, maddə yəni ot var. Ot var. O uşa həm ananın sütünü çoxaldır. Bəli. Həm sütün sancısı, yəni o qazları, qazları azaldır. Və bu səbəb olur ki, uşaq qrip milçəyi ya digər dərmanlar yerinə uşaq, bu doğal və təbii bir maddə. Gündə 2 stəkan bunu qaynasınlar, süssünlər, içsinlər, həm sütü çoxaldar, həm süt o sancıları uşaqda azaldar. Və həm də şey səbəb olar ki, uşaq yaxşı bəslənsin. Bəli. Pəs bu türlü şeyləri biz eləyə bilirik. Yəni o sütü, yəni mütləq ana özü içməlidir. Ana özü içsin. Ana özü içəndə səbəb olur ki, bu tərəfdə südündə təsir qoyub uşağa da təsir qoyur.